saatın əsas xəbərlərini sizlərə təqdim edirik. Digər xəbərlərimizdən xəbərdar olmaq üçün kanalımıza abunə olub, bildiriş zəngini aktiv etmənizi və videonu bəyənmənizi xahiş edirik. Ermənistan Silahlı Qüvvələri bölmələrinin əks həmləsi hərbçilərimiz tərəfindən dəf edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, qarşı tərəfin dövlət sərhədi boyunca istənilən döyüş aktivliyi bölmələrimiz tərəfindən izlənilir. Erməni hərbi qulluqçularının qorxu və təşviş içində mövqelərini tərk etməsi şəxsi heyəti arasında çaxnaşma müşahidə edilir. Ermənistan Silahlı Qüvvələrinin sərhəd boyu cəmləşdirilən canlı qüvvəsi və hərbi texnikası hədəf altındadır. Qarşı tərəfə məxsus döyüş texnikası sıradan çıxarılıb. Əməliyyat taktiki üstünlük Azərbaycan ordusunun bölmələri tərəfindədir. Bir daha bəyan edirik ki, sərhəddə baş verən gərginliyə görə Ermənistan hərbi siyasi rəhbərliyi məsuliyyət daşıyır. Ermənistan hərbi hava qüvvələrinin Gümrü bölgəsindəki ixtisaslaşmış bazasının yaxınlığında partlayış baş verib. Ermənistan mediasına istinadən xəbər verilir ki, partlayış nəticəsində 2003-cü il təvəllüdlü bir nəfər döş qəfəsindən ağır yaralanıb. Hadisə yerinə təcili tibbi yardım briqadası göndərilib və zərər çəkən Gümrüdə xəstəxanaya yerləşdirilib. Ermənistanın Müdafiə Nazirliyinin yüksək rütbəli generalları dövlət sərhəddindəki gərginliklə bağlı təcili toplaşıb. Publika az erməni mediasına istinadla xəbər verib ki, erməni generallar Müdafiə Nazirliyinin bunkerlərində bir araya gəlib. Bildirilir ki, yeni təyin olunmuş Müdafiə Naziri Suren Papikyan təcili işçi məsləhətləşmələr keçirmək üçün bunkerə gəlib. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədində ölkəmizə qarşı geniş miqyaslı təxribatlarını davam etdirir. Ermənistan tərəfinin təxribatlarının qarşısının alınması məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat tədbirlər görülür. Sərhəddə döyüşlərdə Ermənistan ordusu 10 hərbçisini itirib. Bu barədə Haykakan Jamanak qəzeti yazıb. Məlumata görə 6 erməni hərbçi yaralanıb, 11 nəfər əsir götürülüb. Ermənistan ordusu 2 post itirib. Digər xəbərdə isə bildirilib ki, Ermənistanın Müdafiə Nazirliyi Azərbaycanla döyüşlərdə 4 hərbçisinin yaralandığını bildirib. Publika az Ermənistanın Müdafiə Nazirliyinə istinadla məlumat verib ki, verilən məlumatda ölən əsgərlərinin sayı barədə dəqiqləşdirmələr aparıldığı qeyd olunur.